İnsanlarla ünsiyyətdə olmaqdan çəkin. Çünki insanların çoxsunda artıq fayda yoxdur. Və sənin onlardan uzaq durmağın sənin üçün daha xeyirli, daha faydalıdır. Abzər radiyallahu anh belə deyir. Tənhalıq yanlış insanlarla bir arada olmaqdan daha xeyirli və daha faydalıdır. Müslim Buxaridə keçən bir hədisdə Rasulullah sallallahu aleyhi və səlləm belə buyurur. Qiyamət günü Allahın yanında ən şərli insanlar, yer üzündə insanlar onların şərrindən qorunmaq üçün onlarla yoldaşlıq etməyən və ya onlara hörmət etməyə məcbur olanlardır. Həqiqətən də baxdıqda bu vaqiəmizdə bu artıq baş vermişdir. Və insanlar zənn edirlər ki, onların şərrindən qorunan insanlar və ya onlara məcburan hörmət edən insanlar onlardan qorxduqlarını zənn edirlər. Halbuki bu belə deyil. Onların zülmündən, zalimlığından və onların fitnəsindən qorunmaq üçün məcburən onlara hörmət edirlər. Və belə insanlardan uzaq durmaq lazımdır. Təbii ki, Allahın mərhəmət etdikləri istisnadır.